Qarabağın baş məşqçisi Qurban Qurbanov Avropa Liqasının qrup mərhələsi çərçivəsində Lüksemburqun Dudelange klubuna qarşı keçirdikləri oyunu şərh edib. Ağdam klubunun çalışdırıcısı 4-1 hesabı ilə qalib gəldikləri oyundan sonra təşkil olunan mətbuat konfransında ilk hissədə qeydə alınan erməni təxribatından da söz açıb. Biz həmişə çalışmışıq ki, öz mədəniyyətimizi göstərək. Futbolçular da bilir ki, hansı komandanı təmsil edirlər. Bu sadəcə qorxaqlıqdır. Fəxr edirəm ki, Azərbaycanlıyam. Fəxr edirəm ki, Qarabağı çalışdırıram. Biz belə təxribatlara uymalı deyilik. Biz maksimum çalışdıq ki, öz peşəkarlığımızı göstərək. Uşaqlar paltar dəyişmə otağında pis olmuşdular. Onları oyuna kökləmək çətin oldu.